Sabirabad Regional Mədəniyyət İdarəsi, Sabirabad Rayon Mədəniyyət Mərkəzi və Üzeyir Hacıbəyli adına Uşaq Musiqi Məktəbinin birgə təşkilatçılığı ilə 28 mart Respublika günündə həsr olunmuş tədbirimizdə sizləri salamlayırıq. May ayı ölkəmizdə ən əlamətdar, ən təfarətli, uğurlu hadisələr olan zəngin bir aydır. Bu gözəl may günlərində Respublikamızın hər yerində xüsusi qeyd olunan, öyrənilən, yenidən yaşanan və ölməzlik qazanan 28 may Respublika günü Azərbaycan Xalq Cümhuriyyətinin əsasını qoyulduğu gündür. Bu bayram münasibəti ilə sizləri təbrik edirik. Bayramınız mübarək. Torpağına canın qurban Azərbaycan, oxuyun Şamil Ağayev, müşayiət edib Üzeyir Hacıbəyli adına Uşaq Musiqi Məktəbinin ansamblı, ansamblın bədi rəhbəri Əlbaz Paşayev. O nefesli dünyanın O canına can kurban Azərbaycan Erzimde eyleyen mübarsan Bu canına canım kurban Azərbaycan Savaşlardan almayasın çıkan zaman Tarihlere kavunmasın neyse kurban Düşünde bir parçası esir kalan Torbağına canım kurban Azərbaycan Gel uğurum geleceğe yol açsın Gel dost ede hoş diye eşik satsın O zaman canım kurban Azərbaycan Neçəcisi sərbət yatır kucağında Neçə gülşən adam tanır ocağında Azadlığın aləti var bayrağında Bayrağına canım kurban Azərbaycan Respublikada uğurla gerçekleştirdiği siyaset,
halkımızın tarixi mədəni yaddaşını özünə qaytararaq milli mənlik şuurunu inkişaf etdirdi. Azərbaycançılıq məfkurəsi işığında müstəqillik arzularının güclənməsi və yaxın gələcəkdə yenidən həqiqətə çevrilməsinə zəmin yaratdı. Gözəl bir mahnı ilə sizləri salamlayır. Mehin Ağalar. Thank you.
Man.
1991 yılında müstəqilliyinin bərpasına nail olarkən müasir Azərbaycan Respublikası özünün qədim dövlətçilik ənənələrinə sadiq qaldığını göstərdi. Xalq Cümhuriyyətinin siyasi və mənəvi varisi olmaqla onun üç rəngli bayrağını, gerbini, himnini qəbul etdi. Xalqımız Cümhuriyyətin istiqlalını dünyaya yaydığı 28 may günü həmin vaxtdan Respublika günü kimi təntənə ilə qeyd edir. 1993-cü ilin may-iyun aylarında hökumət böhranının son dərəcə kəskinləşməsi ilə ölkədə vətəndaş müharibəsinin baş verməsi və müstəqilliyinin itirilməsi təhlükəsi yarananda xalqın çağrışı ilə ümummilli lider Heydər Əliyev ikinci dəfə hakimiyyətə gətirildi və Azərbaycan müstəqilliyinin yeni mərhələsinə qədəm Azərbaycanın müstəqilliyi əbədidir, dönməzdir, sarsılmazdır, deyir bu öndərimiz. İndi isə oxuyur Daşlı Mehdiyev.
Azərbaycana. Millətlərə hürriyyətdir, istiqlaldır şüarımız. Azadlığı, səadəti qorumaqdır qərarımız. Respublika, ana torpaq, qədim odlar diyarımız. Yaşadıqca vətənimiz, ölsək şəhid məzarımız. Üç rəngdən bayrağımız, qalxan bayraq inən deyil. Mərd oğullar dar ayaqda, öz andından dönən deyil. O vətən ki, tapdalanır ayaq altda, vətən deyil. O torpaqda bağ bitərsən, ot göyərib bitən deyil. Ana çürür, xan arasın böyümüşük laylasına. Sərvətimiz ayna tutub, göy xəzərin aynasına. Dünya baxsın, tarix olmuş Azərbaycan dünyasına. Mübarizə zinət verir ömrün günün mənasına. Çıxış edir Əhmədabad kənd folklor evinin Asra Türkalay rəqs qrupu. We'll be right back.
Thank you.